Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Cavanşir Məmmədovun ölüm anı ilə bağlı şahakəyi. Zəng gəlib, telefon yerə düşüb Cavanşir Məmmədovun ölümü ilə bağlı şok detallar məlum olub. Oxu24.com xəbər verir ki, bu barədə ATV kanalında yayımlanan Əbizim Nəsənə verilişinin canlı yayımında açıqlama verilib. Müğənni Firuzə İbadova bildirib ki, həmin vaxt ona zəng gəlib. Ona kimsə zəng gəlib. Telefon əlindən düşüb. Deyib ki, bu nömrəni qeyd edin, 3 dəfə bunu deyib və keçinib, deyə Firuzə İbadova bildirib.